İlkin 6-sında həbs olunur. Amma bunlar istintaqa aparan şəxslər 10-unda rəsmiləşdirilir ki, ilkin güya 10-unda həbs olunur. Biz adi bir məsələdə, yəni ictimaiyyətin gözü qarşısında baş verən bir məsələdə sübut eləməyə çalışırıq, hələ onun müharibəsini aparırıq ki, ilkin 10-unda yox, 6-sında həbs olunur. İlkin ayın 6-sında həbs olunur və 4 gün müddətində, inandırım sizi, o qədər ağır işgəncələr veriblər. Deməli, 4 gün ilkin yatmağa qoymayıblar. Onun başına vedrə keçiriblər, yatmayan bir insan. Əlbəttə deyərsiniz, insan yatmalıdır. Yatmağa qoymurlar, yuxusu gələndə oyadırlar. Qazan, vedrə keçiriblər, var gücü ilə, dubunka ilə vururlar, o səs beyində psixoloji effekt verir, o insan dözülməz vəziyyətdə olur. Elektrik enerjisi verilir, keçiriblər cərəyanı. Əlini bağlayıb tək yeriməyə məcbur ediblər, yıxılanda döyüblər. Nəmin, çox ağır işgəncələr, hətta biz dilimizə gətirə bilmədiyimiz işgəncələr veriblər. Bundan daha pis işgəncə odur ki, valideynlərinə onu təhdid ediblər. Yaşlı atasınlar, bacısınlar. İlkinin boynuna qoyulması faktı işgəncə faktlarının nəticəsində qoyulub, zorla qoyulub. Və bildiyiniz kimi həmin gecə də, 9-10-da keçən gecə, hansı ki ilkinə orada işgəncə verilirdi, həmin vəziyyətdə paralel olaraq ilkin gilin evlərinə, yəni atam gilin evlərinə, hansı ki həmin otaq deyirlər həmin otağa, gecə yarı saat 4 radələrində polis rəis başda olmaqla bir qrup polislər tərəfindən həmin evə gizli şəkildə atamdan xəbərsiz, ev yiyəsindən xəbərsiz gizli şəkildə girilib və çıxılıb. Orada nə iş görüblər, necə eləyiblər? Çox güman ki, indiki vəziyyətdən başa düşürük ki, artıq onlar çalışmışdılar ki, orada hər hansı bir burada işgəncə versinlər və orada da hər hansı paralel olaraq dəlil-sübut açsınlar ki, bu işgəncə faktını, daha doğrusu bu cinayəti ilkinin etməsinə dair üzərində qalsın və ona dair bir əllərində sübut olsun. Saxta sübutlar. Saxta sübutlar, bəli.